Allaha şükürlər olsun. Necə də parlaq və gözəl bir Ramazan səhəridir. Baxın, deyəsən iman və dostları kitab oxumaqdan zövq alırlar. Əssəlamu aleykum iman. Əssəlamu aleykum buçin. Popon. Və əssəlamu aleykum vudu. Siz nə edirsiniz burada? İman, nə oxuyursan elə? Oo, bu çox möhtəşəm kitabdır. Bu kitab sevimli Peyğəmbərimiz Muhammed sallallahu aleyhi və səlləm haqqındadır. Hə, elə bu səhər vaxtı da bərabər kitab oxumaq üçün əla zamandır. Həm də birlikdə kitab oxumaq çox maraqlı və əyləncəlidir. Sanki birlikdə bir maceraya çıxmışıq. İman, o nədir elə? Nə görmüsən? Nəsə başa düşmədiyin şey var? Mənə də maraqlı gəldi. Peyğəmbərimiz sallallahu aleyhi və səlləm Ramazanda bir ay oruç tutardı. Hə, bu doğrudur. Bu bizim də əməl etməli olduğumuz çox gözəl bir şeydir. Biz də oruç tuta bilsəydik, necə də həyəcanlı olardı. Amma iman, heç sən bilirsən oruc nədir? Mənə də çox maraqlıdır. Nə deməkdir axı oruc? Bəs sən bilirsənmi, Buçing? Buçing, sən niyə gözlərini bağladın? Aman, ehtiyatlı ol, Buçing. Hey, sən yaxşısan? Hey, Buçing, biz buradayıq. Sənin arxanda. Burada. Demək olar ki, düz tapmısan, Buçing. Amma oruc uzun bir müddət gözlərini bağlamaq demək deyil. Bəs sən oruc haqqı nəsə bilirsənmi, Vudu? De görək. Sənin cavabını gözləyirik. Deyəsən Vudu fikirləşir ki, oruc yerindən tərpənməməkdir. Yaxşı təxmindir, Vudu. Amma tərpənmədən uzun müddət dayanmaq bizim üçün çox çətin işdir. Elə deyilmi? Hələ iman kimi biri səni qıdıqlasa, yerində dayana bilməzsən. Əslində oruc özümüzü bir şeylərdən məhrum etməkdir, bəli. Amma görməkdən və gəzməkdən yox. Biz oruc tuturuq ki, özümüzü yeməkdən və içməkdən uzaq tutaq. Bəli, bilirəm. Əslində biraz azmışıq. Amma bu uzun çəkməyəcək. Biz yeməyi məğrib vaxtında, yəni gün batanda yiyəcəyik. Və o vaxt da biz çox xoşbəxt olacaq. Əlhamdülillah. Çünki Peyğəmbərimiz Muhammed sallallahu aleyhi və səlləm belə deyib. İman, indi nə oldu? Yazmaq istəyirsən? İndi dinləməyə hazırsan? Sevimli Peyğəmbərimiz Həzrəti Muhammed sallallahu aleyhi və səlləm deyib ki, oruç tutan kimsənin iki sevinc anı vardır. Birincisi, oruc açdığı an olan sevincidir. İkincisi isə Rəbbinə qovuşduğu anki sevinci. Bu möhtəşəm də elə deyilmi? Çünki uca Allah oruç tutanları çox sevir. Əlhamdülillah. İndi nə düşünürsən iman? Buçing, popon, vudu. Siz də oruç tutmağa başlamaq istəyirsinizmi? O zaman gəlin. Peyğəmbərimiz Muhammed sallallahu aleyhi və səlləm kimi biz də oruç tutaq.